Neyse bu gün. 5-i 6-ınca 21-ci il. Bu günə minşir ki, Kəlbəzər kötü. Bu da Kəlbəzərə, bax belə mal heyvan gəlir. Mən yenə həmişə kimi Abbasov, sahib İlyasov, sizləri salamlayıram. Nədirxanlı kəndindən. Nədirxanlıya gəlir, kötümüz qardaş, buyurun. Mal qoyur. Minşir, bax bu günə minşir ki, bu Nədirxanlı yoludur, kötümüz gəlir. Bax bu mal, arxasında da heyvan. Həmişəki kimi, həmişəki kimi qardaş. Bu günə minşir, bax bu. Ellərimizə də xoş gəldin deyək. Xoş gəldiniz, xoş gəldiniz, xoş gəldiniz, xoş gəldiniz. Bu günə minşir qardaş, bu günə minşir. Bəcəri, Abdullah uşağı, Mos, yaylaqları. O açıcək. O tərəf Qaraqan. O bir tərəf Oruç dağ çəkən.